Gec dönəm düşüklər. Bayaq dediyimiz kimi, əgər ana bətində dölün ürəyi dayanırsa, yəni burada düşük demək, dölün ürəyi dayanıb, ana bətində, yəni ölübdür, döl. Burada bayaq dediyimiz kimi infeksiya amili ola bilər, tromboz ola bilər, başqa genetik faktorlar ola bilər, dölün özünün anomali qüsurları ola bilər, genetikadan asılı olmayaraq və ya amnion suyunun gizli infeksiyası ola bilər, sidik yolu infeksiyalarından ola bilər. Birinci səbəblər budur, dölün əgər ürəyi durursa. Bir də var, dölün ürəyi durmur, erkən doğuş olur. Yəni 20 həftəyə qədər düşürür, o bəbəyi düşürür. Bəbək bilirsiniz ki, uşaqlıqda inkişaf edir, bəbək böyüdükcə uşaqlıqda böyüməlidir, uşaqlıq böyüməlidir və o bəbəyi tutmalıdır, saxlamalıdır. Burada uşaqlıq böyüyür və uşaqlığın boynu var. Boynu sfinkter görəvini görür və normal çəkisini 3 kiloqram, hətta daha fazla çəkiyə döl ulaşır. Bu zamana qədər uşaqlıq onu daşıya bilir. Bəzən uşaqlıqda problemlər ola bilər. Uşaqlığın böyüməsini, daxili iç həcminin böyüməsinin qarşısına alan problemlər ola bilər. Nə ola bilər? Pərdə ola bilər. Məsələn, uşaqlıqda anadan gəlmə bir pərdə var. Bu ultrasəs müayinəsində görülürmü? Bəli, görülür. Yəni 80-90% güman edir ki, uşaqlıq daxilində bir pərdə var. Hamiləlikdən öncə görülməlidir yalnız. Qisteroskopiya edilir və bu pərdə varsa aradan götürülməlidir ki, səhər o bir gün hamiləlik baş verərsə, bu hamiləlik axıra qədər davam edilsin. Deyəlim, biz bu pərdəni görmədik və ya bu pərdəni gördük, amma pasiyent əməliyyat istəmədi və hamilədir, nə edə bilərik? Bu pərdənin bizə nə problemi ola bilər? Birinci gedib döl orada pərdəyə əgər implant olubsa, zaten o döl axıra qədər inkişaf edəməyəcək. Çünki orada damarlanma yaxşı deyil. Deyəlim, sadəcə pərdə mexaniki təsir göstərir. Olar, burada progesteron müalicəsi verilməlidir və lazımdırsa uşaqlıq boyunu nəzarət altına alınıb, lazımdırsa uşaqlıq boyuna dikiş atılmalıdır. Belə. Və ya miyoma var. Bəzi miyomalar var ki, ümumiyyətcə miyomaların 80-90% hamiləlikdə bir problem yaratmır. Amma bəzi submukoz miyomalar uşaqlığın iç həcminin böyüməsinin qarşısını alır. Bəbəklə bərabər o da böyüməyə başlayır. Dölün içəridə elə bir yerini tutur. Və bu zamanda ola bilər. Bunun üçün də nə etmək lazımdır? Əgər miyoma vaxtında götürülməlidir, hamiləlikdən öncə götürülməyibsə, yenə uşaqlıq boynu dikişi və müalicələrlə hamiləlik axıra qədər gətirilə bilər. Və ya 2 buynuzlu uşaqlıq dediyimiz bir uşaqlıq var. Əvvəllər 2 buynuzlu uşaqlıq deyən kimi hamısı əməliyyat deyilirdi. Yəni bu əməliyyatlar, amma bu əməliyyatlardan artıq qaçılmır. Çox həddən artıq dərin bir problem olmazsa, həddən artıq uşaqlığın iç həcmi kiçik olmadığı sürəcə bu əməliyyatlardan qaçılır. Niyə? Çünki 2 buynuzlu uşaqlıqların 90% hamilədə qalır və çoxu da axıra qədər bu hamiləlik apara bilir. Bir şərtdən dedim ki, nəzarət altında olmalıdır, boyun nəzarətdə olmalıdır. İşte dölün vəziyyəti, aşağıda olub olmaması, bunlar nəzarət altında olmalıdır. Lazımdırsa, yenə burada uşaqlıq boynu dikişindən hamiləlik axıra qədər gətirilməlidir. Bir də uşaqlıqda çapıqlar, yapışmalar, təkrarlayan abortu olan xəstələrdə və yaxud da uşaqlığında təkrarlayan polip əməliyyatı olub. Tabii, indiki bu qisteroskopiya olan əməliyyatları demirəm də, normal kör-körənə. Bilirsiniz, bəzi yerlərdə qisteroskopiya yoxdur, eləyən var, etməyən var. Kör-körənə qaşınma olarsa, kör-körənə bir abort olarsa, zədə olur orada. Zədə olarsa, bu zaman uşaqlıq daxilində yapışmalar baş verir. Bu yapışmalar da qoymur uşaqlığın iç həcmi böyüsün və bu da erkən həftələrdə düşüklərə, daha doğrusu gec həftələrdə inkişafdan qalmalara səbəb olur.